Əgər canavar ağzı yuxarı uluyursa, deməli, nəysə bir təhlükə var. O, erkək və dişiləri öz yanına çağırmaqdan ötürü belə səslər çıxardır. Əgər at kişniyirsə, deməli, üzünə durmağa çalışır. Qulaqları dikdirsə, hər hansı bir təhlükənin olmasından xəbər verir. Tülkü əgər quyruğunu buluyursa, elə deməli, bu tülküd da, yəni tülkülü eləməyə hazırlaşır. Sərçələr cip-cip-cip eləyəndə ilanın onlara qarşı sürünməsindən xəbər verir. Qoyunlar cəm şəkildə məliyirsə, bu nədir? Bu da bunların təzə bumudur. Başlayanda deyin görək. Deməli, qoyunlar məliyirsə, bu o deməkdir ki, canavarlar sürüyə hücum eləməyə çalışır. Başlamışıq. Allahın da olsun, dəhşətsin qızı. Qoymazsınız bir kitabımızı da oxuyaq. Başlamışsınız deyin ki, bura başlamışıq, bir mənlə durumdur. Ayıftaq tamaşasınlardan. Yeç adamsız. Bir həftədir, üç gündür, bir aydır mən bunların hamısını oxuyuram. Bu nədir, bu nədir? Oxuduq. Neçə aydır, neçə həftədir yadımdan çıxıb oxuyuram. Mən niyə oxuyuram? Oxumaq məcburiyyətindəyəm. Deyəcəm niyə? Kitabları da qoyaq bura. Qardaş, başıma olmayan iş qalmadı gəlsin. Mən sonradan dərk elədim ki, bütün mənim bu uğursuzluqlarım mənim savadsızlığımdan irəli gəlir. Mənim mütaliyyəmin olmamasından irəli gəlir. Düşündüm, fikirləşdim ki, mən nə etməliyəm? Və bu gözəl fikir beynimdə var-gəl eləməyə başladı, dolaşmağa başladı. Nə idi bu? Beşikdən qəbr evinə qədər elm öyrənmək lazımdır. Nə qədər elmli, nə qədər savadlı, nə qədər dünya görüşü, nə qədər ətrafında adam çox olarsa, sənin bir o qədər də həyatda addımlamağa istedadın artar. Yəni, bu savad, bu elm bir buz parçasıdır. O, özünə yer tapıb, hardan olsa çıxacaq. Yəni, sən bu insanların dilini bilirsən. İnsanlar da bir-birinin dilini bilir. Qardaş, iş bundan qutarmırıq. İraq yaxşılarından o qədər heyvan xislətli insanlar var ki, onlarla danışıb, onların dilini başa düşmək olmur. Ona görə bu heyvanların, bu bitkilərin, bu ağaçların, bu dənizlərin, bu çayların dillərini bilməkdən ötürü mütləq oxumalısan. Yəni, bir qalanın sirri filmi əbəs yerə çəkilmədi. Yəni, qayıtmaq istəyirəm biraz Elçənin həyatına. Yəni, Elçən hansı təşkilat oldu, hara gəldi, yazdı, özü haqqında bir CV təqdim elədi ki, məni işə götürün. Onu işə götürmədilər. Niyə? Çünki heyvanların dilini bilmirdi. Gəldi, oxudu, gecəsini gündüzünə qatdı, kitabları öyrəndi, heyvanlar quşlarını, dillərini biləndən sonra onu ekskavatorçu kimi işə götürdülər. Yoxsa hara götürürlər Elçəni? Adam dili bilməklə qutarmır bu. Gərək heyvanların da dilini biləsən. Yəni, bunu beynimə vurdum, üstüddüm kitabxanaya, gəldim. Açdım oxu zalın qapısını, quq-quluqu, heç kim yoxdur. Bir xanım çıxdı, nəyə gəlmisiniz? Dedim, mən zəhmət olmasa 2 kilo kartoşka, 2 kilo soğan, 1 kilo kələm ver. Kitabxanaya nəyə gəlirlər? Kitab almağa. Mənə yüksək biliklərə malik olan ensiklopedik kitablar lazımdır. Mən öyrənmək istəyirəm, mən savadlanmaq istəyirəm. Xanım qalır ki, bu sənə o qədər mə vacibdir? Niyə sən ki? Ay, 3 aydır bu qapını açan yoxdur. Adam gördü, sevindik. Sən bu kitabları oxumaq vacibdir? Kimdir gəlib indi kitab oxuyan? Suyu süzülə-süzülə çıxdım. Qarşıma məqsəd qoydum. Mən kitab taxıb oxumalıyam, savadlanmalıyam. İlk ağlama gələn nə oldu? Mən kitabları və yaxud da hər hansı bir maraqlı vərəqləri hardan əldə eləyə bilərəm? Perakçı satandan.
Üst tuttum pazara. Maşallah belə bir xalanın vedrəsi var. İçi dolu kitab vərəq idi. Bəlkə bir 100 dənə kitabın varaqlarını cırıb doldurdular onu. Niyə? Tıraşçı yeyəndən sonra əlin yağını silməyə salfetkə baxadı. Bu vərəqləri qoyurlar ki, gələn də ağzını üzünü silsin, sonra onu pükələsin, tullasın. O pükələdiyinin içində sən nələr getdi? Həyatını dəyişə bilərdin. Yəni adam var. Gəlir 10 qəpini tıraşçı yiyir. Stalinin həyatından bəhs eləyən bir vərəqə ağzını silir, tulluyor. Ha, qardaş, olmaz axı belə. Nəsə oranı axtardım, buranı axtardım. Yəni, gördüyünüz kimi, kitabların şiltimi çıxıbdır. Amma lazımdır. Üstünün tozunu, zadını, üstümə zadıma sildim, bu kitabları yığdım. O vaxtı, bir xeylaq vaxtlar. Tələbələr öz müəllimlərinə kitab bağışlayardılar, kitab hədiyə eləyirdilər. İndi kiməsə kitab hədiyə eləsən, elə bil onun ata batasına sövmüsən. Nəyin lazımdır? Gözünə girsin. Kitab verərlər adama, verərlər. Amma kitabın belə arasına çarsan ki, pullar cüqə gülür. Hə, onda o kitabı oxumağa dəyər. Yoxsa verəqəli belə edirsən, bu tuzdan başqa bir şey yoxdursa, bu kitabları nəyə oxuyasan? Amma yox, bütün hər şeyin, dünyanın, elmin, biliklərin sirrini qavramaqdan ötürü, dərk eləməkdən ötürü kitablar bir vasitədir, bir açardır. O açarla böyük bir həyatının qapısını açırsan və daxil olursan. Amma heyvanların dilini bilmək mütləq vacibdir. Yəni, bu kitabları oxudum, oxuyandan sonra artıq gördüm ki, məndə böyük bir dəyişikliklər var. Həqiqətən də, bir başqa cür düşünürəm. Bugün gördüklərim mənə qeyri-adi gəlmir. Mən öncə görücülük sanki içimdə başlayır. Və mən nəyi düşünməyə başladım? Qonşumuzda bir ata var, bir qızı var. Dərsə gelib gəlir, ata nemiz kimi bir şeydir. Yəni, səhər tezdən ala qaranlıqda duracaqdır, qızını oyadacaqdır, bala. Dərsə getmək lazımdır. Qız getdi dərsə, onunla bərabər gedir. Sinif otağın qabağında o yana gedir, bu yana gəlir. O yana gedir, bu yana gəlir. Dərs saatı qurtarır. Təzdən qızını götürür, gətirir evinə. Qız saat 6-da hazırlıqdan çıxır, atı küsənin başını kəstirir. Dəhrə, yava, balta, hər şey əlindədir. Tam hazır vəziyyətdədir bu ata. Unikal. Yəni, o küsədən niddai vox bir dənə oğlan gəlib keçə. Hələ öz qonşuluqda yaşlı oğlanlar deyir amma. Yəni, o kişinin onun dərsini bu qazından çıxardılar ki, mənim qızımın gələn vaxtında sən bu küsədə niyə getdin? Bu nəyin əlamətidir, nəyin göstəricisidir? Bu axsaqqalın, bu dayının mütaliə etməməsinin, savadsız olmağının nəticəsidir. Mən sonradan düşündüm ki, bu qız 11-ci sinifi bitirdi. Getdi, ailə məktəbə daxil oldu. Burada saat 6-da çıxırdı, orada saat 8-də çıxacaqdı. Burada qoruyan ataydı, orada onu kim qoruyacaqdı? Əl əxsusla gələ düşə, iyi verən negirlər, kortiklə gəzən zəncilər, axşam Elmir Akademiyasının universitetdən çıxanda insanlar bir-birinin belində girir metroya. Yəni, bir ayağın üstündə durursan, bilmirsən kaşlaqını tutasan, bilmirsən sumkanı tutasan, bilmirsən cibindəyi pullardan müğayyət olasan. Yəni, metroya girəndə qardaş, bilmirsən haranı qoruyasan. Yəni, oğlanlara bir yön var. Qorunası yer nədir ki? Zahbaşı özünü bir küncə verirsən, yer taftın. Əsr odur ki, xanımlar bu işdə əziyyət çəkirlər. Nətər qoruyasan? Necə eləyəsən, qolunu belə eləyəsən, böyrünü belə eləyəsən ki, yəni sənə dəyir toxunan olmasın. Bəs bu vəziyyətdə, bu dayda yarda olacaqdır, olmayacaq onun yanında. Gəlib çatacaq yeni ilə, il dəyişir, təqvim dəyişir. Ay qonşu, qızın gəlmədi bayramı keçirməyə, 31 dekabrda yox, qızımın imtihanı var. Ay, nə imtihan bazlıqdır o. O boyda Bakının artək daşanlığını qoyub, karnavalı qoyub. Gəlib sənə damxanda bir kilo düyüdən pörtləmə aşı yərmi o? Yemiyəcəkdir. Evə girən kimi də bütün hər yerin işığını keçirdir, siz olur zülmət qaranlıq. Niyə? Az işıq pulu yazır. Nədən ilə gəlir? Savadsızlıqdan. Atalar görmüşəm. Qız uşağı dünyaya göz asan kimi evdə ev telefonu divindən kəsir. Olmaz. Atdı bir qırağa. Pəncərələrə qəzet vurdu. Nələr baş verir? Bunun hamısı nəyin göstəricisidir? Savadsızlığın, oxumamağın.
40'ında öğrenir, zorunda çalan mesele səhv söhbətdir. 80 yaşında dayıda evlenir, 2 tane əkiz uşağı olur. Hardan oldu bu? Yani bunlar boş söhbətdir. Ne vaxt istesen oxuya bilirsin, ne vaxt istesen savadlana bilirsin. Yeter ki özünün içindən olan o xislətini çıxardırsan, otursun bir qırağa ki, mən normal bir insan kimi formalaşmalıyam, oxumalıyam. Yani evvel oxumurduq, bilmirdik. Kardeş oturduk televizyon qabağında, sabah bir yağış yağacaktı. Tut ucundan çıx göyə, at dədə gəl, bazarda zontik kalmırdı. Hamı daşıyıb aparırdı, səhər bir leysan olacaq. Səhər baxırdıq, ay, səhər bir çoğun olacaq, bir tufan olacaq, bir qar yağacaq. At dədə gəl, yığıb saxladığımız köhnə külüş nə varsa çıxardıb, altdan üstdən giyinirdik. Əlcə iki giyinirdik, startda dururduk. Səhər açıldı, yağmadı. Bu bizim oxumamağımızdan irəli gəlirdi. Qardaş, yavaş yavaş oxuyuruq. Səhər yağış yağacaq. Kimə gəlirsən? Axşamdan baxıram. Göydə ulduz var. Üzümə quruqdur. Nətər yağış yağacaq? Yağmayacaq. Sabahları dəhşət soyuq olacaqdır. Gün çıxmayacaq. Səhər tezdən baxıram ki, hava buluddudur. Hava buluddu olanda deməli nə olur? Yaxşı gün çıxacaq. Əl olacaqdır. Yağış yağacaq. Səhər tezdən baxırsan ki, buludların istiqaməti dəyişibdir. Göydə bir dənə qara bulud yoxdur. Bu yağışı vedrə ilə tökəcəklər göydən. Olmayacaq. Yəni, bütün bunları biz biləndən sonra məhz elə bizim həyatda yaşamağımız o qədər də bəsit olmur. O qədər də çətin olmur. Çox asan, çox gözəl olur. Ən azından nəyə düşünmək lazımdır? Biz bu günləri təbii ki, düşünürük, Azərbaycan dilimiz, ana dilimiz zəngindir. Ana dilimizə diqqət eləmək lazımdır. Danışığımıza, leksikonumuza xüsusi olaraq sözlərin vurğusunu, nöqtəsini, hansı söz vurğu, hansı sözün üzərinə düşür, biz onlara diqqət eləməliyik ki, yəni bu bizim ana dilimizdir, biz səlis danışmalıyıq. Bugün çıxıb gəzirsən, açı, kafesindən tutmuş, barından tutmuş, təhsil müəssisəsindən belə hamısı xarici dildə yazılıb. Niyə? Bunu yazmaq olmaz ana dilimizdə. Eləmək olar. Çox maraqlıdır ki, bugün mən bir tarixçi olmaq istəyirəmsə, ingilis dilindən, rus dilinə niyə imtihan verməliyəm ki? Yəni, mənim üçün maraqlıdır, bu ingilis o yanda tarixçi olmaqdan ötürü Azərbaycan dilinə imtihan verir, o tövbə vermir. Biz veririk bunu. Niyə verməliyik ki, qardaş, başqa dönüm sənim. Hayf dönüm bizim bölgələrimizin öz leksikonu, danışığı. Nə qarəyirsən? Nə gözəlliyi var? Haradan gəlirsən, bu gözəl dölmü? Sən göz o yiyin, bir şirinlik var. Bir məlahətlik var, bir saflıq var. Bunlar bizə doğmadır, əzizdir. Yəni, mən gedib Şotlandiyada 18 ildə qalsam, bu ləhcəmdən aralanmayacam. Aralanmayacam, niyə? Çünki haradansa mən tərəfdə yaşayan da gəlib bir Şotlandiyaya düşəcəkdir. Biz qabaq-qabağa gələndə var. Bütün Şotlandlar bizə baxacaq ki, ay Allah, qurban olum, nə qəşəyə danışırlar bunlar, nə şirin danışırlar. Bunu da qoruyub saxlamaq lazımdır. O üçün əm oğlu var, getmişəm, olaram. Dür, ayam oğlu, bəs İmtihanda mən qədim Romadan, Misirdən, Hindistandan suallar düşüb. Vaya, bilmədim. Dedim, onu bilməsən yaxşıdır. O Romalı, o Misirli, Azərbaycan Azıq mağarasını, Atropatenasını, Neolit dövrünü, İnolit dövrünü bilirmi? Xəbəri də yoxdur. Sən də deyirək, sən də oxuma, bilmi onlardan heç nə. Özümüzdə nə qədər təmiz bilsən, o qədər yaxşıdır. Sabahları Azərbaycanı olaraq hansı xarici dövlətə gedirik? Nəyimizi olaraq başa salmalıyıq? Mədəniyyətimizi, tariximizi, kulinarımızı, musiqimizi, idmanımızı Azərbaycan tarixindən danışacağım. Qardaş, mən gedib Danimarkalıya öz Danimarka tarixindən nəyə danışmalıyam ki? Onu da bilirdi o. Mən Azərbaycandan danışmalıyam ona. Mədəniyyətimizdən danışmalıyam. Qonaqpərvərliyimizdən danışmalıyam, ayət dolmamızdan danışmalıyam, kavabımızdan danışmalıyam, aşımızdan danışmalıyam. Harada görür o Danimarkalı? Aş nədir? Azərbaycanda gəlib kavab yiyən köpək oğlum balası getmək istəmirik burada. Hamısı onun iyinə gəlirlər bura. Məhəbbətə gəlirlər, sevgiyə gəlirlər. Qardaş, hansı xaricin evinə gedəndə, görüşə gedəndə səhərdir ki, balayın başına dönüm, gedək bir gecədə bizdə qal. Yoxdur, qardaş, ən əziz qonağı gələndə deyir, hansısa bir oteldə səhə yer düzətdirmişəm, kafedə yer içərik. Nə yoldaşından xəbərim var? Utanıb soruşa da bilmirəm sən ki, sən ola ballardan zatdan nə var?
Aya bizdə hayf deyilir qardaş. Birindən görüşürsən dartır ki, yox bugün bizdə qalmasın. Aya uşaq zad evdə falan hamısına söhbət açırlar. Bir dənə marketə girim gəlim. Ay uşağın suda əli boş getmir olmaz. Ayıqdır. Ay yox, ay yox sən uşağın suda əli boş getmir olmaz. Girdim marketə 2 dənə zənbil götürdüm. Ay cıbbını cıbbını. Gətdin qoydun qucaqladın öptün. Ən yaxşı yerdə sən yer aldılar, saldılar. Qaşa kraxmalı prostinlə zad. Baduşka qut kündən ayağını da qaldırdın qoydun pultu da qoydular sinəngin üstünə ki çevir hara istəyirsən nə vaxt yuxun gəlsə söndürərsən ay bu sevgi bu məhəbbət deyilmi yəni bütün bunları mütaliə nəticəsində öyrənirsən savadlanırsan və bilirsən ki həyatın gedişatı budur yəni əvvəllər qız uşağın oxumağına pis baxırdılar ki yox nə danışırsan qız şikayətçi çıxartdı ərəb ver başından rədd elə getsin ay niyə Ay, sabahları getdi, 3 aydan sonra bunun əri öldü. Nətər olacaq? Təzdən burnunu salıb at evinə qayıdır axı. Yəni, buna görə qızlara oğlanlardan daha çox təhsil vermək lazımdır ki, ay, bu da bir balalarda baxsın gün ağlasın da. Yəni, bu da təhsilin olmamasından irəli gəlir. Statistikaya görə Azərbaycanda boşanmaları sayı, evlənləri sayından çoxdur. Niyə? Nədir məsələ? Söhbət nədir? Bu günləri ər biraz arvadı burunlayan kimi boşanıram. Gedirəm dədəm öyünə. Söhbət nədir? 2 dənə, 3 dənə uşaq olsa arvadın vafşi kəbi çaldı. Fışdırıq. Niyə? Ki yetim aliment ödəyəcək. Ha, arvad özünə güngüzaran quracaq. Və təsəvvür ki, bir dənə gənc bir ailədir. Gözəl xanımdır. Bir kişinin ailə həyatı qurubdur. Yəni, bəynə. Bunların 3 dənə də belə çoluq çocuqları var. Kişini göndərlər Azərbaycan Ucqadar kəndində müəllim işləməyə. Arvad deyir ki, hara gedirəm mən şəhəri qoyub bu boyda gözəli? Getmirəm, boşanıram. Verdilər ərzə, məhkəmə, icrası durğuzur bunlar. Ay, nə olub, nə məsələdir? Niyə boşanırsınız? Mən Uzqadağ kəndində işə göndərilir. Ay, arvad, getmək istəyirsən, ay, xanım ora. Ki, qadır ki, mən ailəmi çox sevirəm. Övratlarım var, onlardan ötürü həyatda hər şey eləyirəm. Xanım, sən bu kişinə Uzqadağ kəndində o müəllim işləyəcəkdir, sən də orada qoyun quzuya baxarsan. Gedirsən, yox, boşanın, şö. 3 dənə uşağın da alimenti qaldı bir yetim bədbəxt kişinin üstündə. Amma onu qeyd eləsələr ki, bu mənim subyektiv fikrimdir. Yəni, bu günləri boşanan ailə, bir dənə övladları varsa, hər ay, kişi də 500 manat, qadın da 500 manat birbaşa bu uşağın balansına pul vurmalıdır. Ay, görürüm, hansı çox böyük oğlu boşanan. Ay, boşanmanı bundan da xətm elədik. Avropada nə tərdir? Hamımız baxırıq sosial çəbəkələrdən, televizorlərdə, efirlərdə izləyirik. Ay, Qardaş xanımla bir 10 ildə yaşayır. Nətər yaşayır, ada belə, həngamə yaşayır. 10 ildən sonra ailə həyatı qurmağa razılıq verirlər. Niyə? Yəni, bunlar 10 il bir-birlərinə istişdilər, 10 il bir-birlərinə münasibət qurdular, səmimiyyət yaratdılar. Orasını da bildilər, burasını da bildilər, 10 ildən sonra ailə həyatı qurmağa razılıq verirlər. Hə, yox, bizə nətərdir? Filan kəsən qızını görmüşəm, nağaraq, ay oğul. Ay, da sən görmüsən, sən mən nə deyim, böyüyümsən. Əm, ama yığıldı xaladan, bir-birdən nənədən, dayıdan, 2 dənə də vaxtı keçmiş nənəni babanı götürdü, getdi elçiliyə. Hamı sustu, nənə baba danışdı, və o gündən də o evdə də 2 dənə qoca baba ilə nənə olar. Və onlar verdilər ağız-ağıza, kirinçə gəldi, hazırdır. Nişanlı qız çox saxlamazlar. Niyə? Bayramlar var axı. Yəni bizim atalardan, babalardan deyim var. Nişanlı qızın yükü ağır olur. Niyə ağır olur? Əsas da nişanlı qalmaq istəməyən oğlan evidir. Qardaş, bayramlar maşallah. 8 martı var. Bunun qızın anasının doğum günü var, atasının doğum günü var, qardaşın anadan olbası var. Qurbanlıq bayramı var. Ay, nə qədər bayram var? Yəni, kalendarı vuranda oğlan evin başı çönür. Ona gördülər, qadın qalım, qız evində nəyiniz varsa yığın, yığışdırın, biz gəlinimizi aparırıq. Ay, bu gəlini 2 dəqiqə evə gətirmək söhbəti döyülür. Bu bayramlardan, bu gətirilən hədiyələrdən bir can qurtarmaq lazımdır. Oğlanın maması qor qabağına ki, ay oğul, başına dönərəm, sən bir il nişanlı qalarsan, bizim bu boyda rəsxodumu çıxacaqdır. Ona görə tez aparaqsan onlara dirəşə, nələr var, nələr yoxdursa götürsünlər, gəlsinlər. Mən nə gözəl deyimdir. Deyir ki, oğlan evi alana qədər, qız evi ölənə qədər. Əlbəttə olam, kitabım bağlandır. Yəni, oğlan evi pişiklənir, ora bura alana qədər. Elə ki, aldı, gətirdi. Qapıları bağlayır. Filan kəsin gəlməsin, mehman kəsin gəlməsin, o gəlməsin, bu gəlməsin, o olmasın, bu olmasın. 3 ay keçmir. Vağzalı sədaları ilə başlayan bu gözəl av, bu hava, bu həyat hekayəsi məhkəmələrdə hakimin əlində o çəkin yerə vurulmasından dadan bitdi. Aya, ona görə dedilər ki, subaylıq sultanlıqdır. Yəni, arvad getdisə, çıxdın azaddır. Yəni, söhbət nədən gedir? Biz bu günləri o vaxtı ta qədimdə əslində kişilərlə qadınların bərabərliyi var idi.
həqiqətən də bərabərlik vardı. Söhbət nə idi? Yəni, ta qədimlərdə arvadlar sonra başladılar kişilər üzərində hegemonluq eləməyə. O ki, gəldi bu əkilçilik, maldarlıq vaxtı başladı. Qadınlar kömək eləyə bilmədilər, kötan sürə bilmədilər, yer əkə bilmədilər, kümlaya bilmədilər deyə kişilər keçdi arvadların üzərinə. Yəni, o dövrdən bu dövrə qədər davam elədi deyə qadınlar kişilər üzərində deyil, kişilər qadın üzərində hegemonluq edir. Əslində, qanun bunu deyir ki, qadınla kişinin hüquqları bərabərdir. Yaxşı, bu hüquqlar bərabərdir, bu alimenti niyə bu köpək oğlu ödəyir? O köpək qızı ödəsində, ha? Bu kişini ana doğubdu, bu arvad hardan gəldi çıxdı? Yəni, onun ana doğubdu. Bu 70 sənəyə bu qədər yük düşür? Yəni, bu bərabər olsun, razılaşmaq olar. Kişinin də ürəyindəndir. Ay, kişi də var, ürəyi də gedir boşanmaqda ötürür. Bax, bu aliment söhbəti elə bir çatı salır onun boğazına. Ki, qadın olma, mən ayda 120 manat maşallam. Bunun 80 manatını tutdular, bir dənə uşağa getdi. Bu 30-40 manatına mən yetim, mənim heç papırız pulum eləmir. Bu nətər olacaqdır bunun axırı? Sonra, nədir? Sabahsızdan irəli gələn. Baxırıq hamımız bu seriallarda. Aya, hamı evdə ayaqqafla gəlir Avropada. Mərfətin olsun, qanacağın olsun, ailə tərbiyən olsun. Sən məktəbdə müəllim dərs deməyibdir. Aya, bu ayaqqabı ilə evdə nəyə gəzirsən? Getdin tap-tap-tap ayaq yolu, ora-bura, haralar lazımdırsa, ən çirkab yerlər. Gəzdin, gəlib çıxırsan palazın üstünə. Niyə Avropalı evdə ayaqqabı ilə gəzir? Hər yer qurban olub, asfaltdır. Gəlib ayağının altına baxırsan, toz yoxdur silməyə. Amma bizim bəzi yerlərində lıqqa bura çatır. Ayağı qoysa pıçıt qalxdı. Kim də sən o vəziyyəti palazın üstünə buraxan? Mümkün də ölür. O da yaxşı bir cəhətdə ölür. Mən də istəmirəm, onlar gəlsinlər. Bugün bizim gənclərimizin mədəniyyəti var. Ayaq hansı oğul atasının yanında uzanır divanda, ayağın üstə ata girir, axşamız xeyir, axşamın xeyir. Bu mədəniyyət bizdə qalıbdır. Nədir bu savadsızlıq? Yəni, bizdə bugün atanın 80 yaşı var, oğlun var 55-60 yaşı. Düzdür, qardaş. Yəni, bu ata sağdırsa, oğlun 55-60 yaşının olmağına baxmayaraq, hələ atanın gözündə uşaqdır. Oğul, axşam saat vaxtına gəl, ayə. Ayə, daha bunun 60 yaşı var. Ama da hara gelirsən? Ayə, niyirsən, ay baba? Başına dönüm. Baba nəvəniyə çox istəyir. Çünki onlar eyni ağılda olurlar. Yəni, yaşlaşdıqca biraz baş gedir. Ona görə hər şeyə titiz yanaşırsan. Bu da savadsızlıqdan irəli gəlir. Belə deyil olmaz. Avropada 18 yaşına çatdı, qapını açdı, getdin, həyatını qur. Ayə, uşaqdır bu. Niyə bunu hara göndərirsən? Niyə başına eləyirsən? Anan ki, çıxıb balkondan demədi, ay, Vüsalardasan, Vüsal çıxıb cavab verməsin. Ay, mən buradayam, Allah qeçara getməmişəm. Bu nə yaşayışdır? Yəni, belə yaşayış var. Axşam həva qaralmamış, evdə ol. Axşam həva qaraldısa, evdə ol. Ay, ata, mən saadım yoxdur. Mən nətər bilim ki, saat neçədə, hava nətər qaralır. Ata da rikə körsən, başçıngı qaldır yuxarı, gördün, həva qaralıbdır, çıx evə. Bu bizdədir. Bax, bu... Əslində, bir az mütəalliyə olsa, bir az dünya görüşü formalaşsa, elm savad olsa, bunların hamısına bir başqa istiqamət vermək olar. Biz bugünkü gündə bir hadisəni danışım, olmuş bir şeydir. Söylürlər ki, psixologlar, uşaq sizdən nə soruşursa, onların hər birinə öz elementləri ilə, xırdalığına qədər cavab vermək lazımdır. Çünki o uşaq yaddaşıdır, ağ vərəqdir, nə desən, ora birbaşa yazılar. Uşağı heç vaxt anlatmaq lazım deyil. Bu günləri yeməyini ye, sənə maşın alacaq. Dedinsə, onu almalısan. Mütləq. Yəni, uşağa fırratma ki, o yeməyini yitsin. Sabahları başqa şey deyəsən, eləməyəcəkdir, o sənin pisinə gələcəkdir. Mənim yadımdadır, mənim bibim oğlunu bibim baxçaya aparanda qış vaxtı idi. Göydə ulduzlar sarışırdı, səhərin süb çağ olmağına baxmayaraq. Bibim oğlu başını qaldırdı, ulduzu gördü anasına qarşı, ay mama, o nədir? Ana da tıncıxmış ana, səhər tezdən durubdu, 6 uşaq birini aparıb baxçaya qoyub, gəlib o birləri yer-beyir eləməlidir. Qayıt ki, almadı. Mənim bibim oğlu hər axşam çıxıb balkonda ağlayırdı ki, o almayan məvir. Uşağa bunu bir dəqiq izah eləmək lazımdır. Bu da savadsızlıqdan irəli gəlir. Tıncıxmaqdan. Biz azərbaycanlılar biraz kəm höysələyik. Yəni, deyilən sözü sonra reaksiya verməkdən
deyilən kim cavab verir? Çox oxuyan deyir, çox bilməz, çox gəzən çox bilər. Yəni arxadan atılan daş top qədər. Yəni bunun adiyyəti yox idi. Yəni çaladın bir-birinə ki, yəni belə də ola bilər hərdən. O qədər də ifrata varmaq lazım deyil. Deyir, bir kasıbdan soruşdular ki, varlansa nə olardı? Deyir, varlanıb quduracamsa, varlanmayıb belə qalmağım daha yaxşıdır. Yəni bu pul görməyən aftafa məsələsi ora bura, yəni dönməsin, buna çevrilməsin biraz. O qədər də ifrata varmaq lazım deyil. Yəni yaponlara baxırıq ki, qardaş, onlar bir 10 ildir fikirləşirlər, bir dənə dəmir parçasına qol qənət qoydular, bir 500 milyon pul xərclədilər ki, bir dənə o robot əlini belləsin, ayağını da belə. Aha, hərəkətə gəldi, bir 50 min də xərcləyin, bir ayaq atdı, 100 min də xərcləyin, iki ayaq atdı, yəni bunu hərəkətə gətirməyə bir 5 milyard pul getdi. Ay bir məzlumun biridir, fağırdır. Oturub da acından ölür, mədə çəkilib. Hey yoxdur durmağa. Ona bir 2 manatlıq bir dənə dönərdi. Alırsan, başının üstünə dursan, yedizdirirsən. Qardaş durdu ayağa, səni robotuna yaxşı hərəkət edir. Tap, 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 tap. Getdi. Bunu eləmək lazımdır da. Bunu. O gün nəyə baxıram? Qardaş, elə bil ki, mən Danimarkadayam. Əlövsət Finlandiyadadır. Əlövsədin prinsipi tutdu. Danimarkaya zəng elədi ki, həkim, mənim vəziyyətim belədir. Bir dənə aparatı qoş, nə var ki orada? Elə bil, Əlövsətə bu yandan Danimarkadakı olan aparatı qoşdu. Oradan ora 2 dəqiqə tap, tap, tap. Bunu kəsdi, doğradı, harasını nə lazımdır, çıxartdı, qoydu yerə. Hə, bu inkişafdır. Hə, bu inkişaf da ölür. Həkim xəstənin başının üstündə olar. Bura qədər qan olmadınsa, sırf-sifət qandan görsən məsə, həkim çıxıb iki partiyaya qaytarmadısa, ki, hə, yetim, sən nə gündəsən, sən için talatınamız çürüyübdür. Bu nə gözəllik olar? Yəni, elmli olmaq, savadlı olmaq, dünya görüşdə olmaq, mütaliə etmək çox gözəldir. Cəmiyyətdə özünü tapa biləcəksən, hər bir sahəni gözəl bilmək lazımdır. Tam bilməsən də, mükəmməl bilməsən də, özünə məxsus bilməlisən. Əgər bir tələbə, abituriyent, ali məktəbdə 700 bal topluyursa, nəsə onda elə bir biraz çatmır. Biraz çıqqana. Həmin gələ səhv eləyəsən. Yəni, cəmiyyətdə, toplumda əyləşib müəyyən bir söhbətlər gedirsə, əgər sən də o söhbətə müdaxilə eləyə bilirsənsə, öz fikir və aidin ifadə eləyə bilirsənsə, deməli, sən hər şeyə yox, çox şeyə qadir olan insansan. Odur ki, oxumaq, mütaliə eləmək, elmli olmaq, savadlı olmaq hər bir zaman lazımdır və vacibdir. Nizami Gəncəmizin, bizim dahimizin gözəl bir sözü ilə bitirəcəm bugünkü efirimizdə. Kamil bir parlançı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Nəyi bilirsinizsə bilin, onu mükəmməl bilin, onu gözəl bilin. Bu həftəlik gedirəm. Qismət olsa, görün burada nə yazıb, onu da deyim gedirəm. Şah Məlik, ha yox, bu görür. Görüşək.